Assalamu alaikum, mən adım Gülzada. Mən DATA'da Foundation Group okutucusuma. Bu mənə hazır, üçüncü grupban və hazır sizlə bilən dərs cərəyanını güzətsək olad. Mənim ismim Madiyar Bekmen. DATA Oku Mərkəzində Foundation Group'unda okuyman. Hazır qeyvatlı üçüncü aydamız. Bugün gidersiniz, Pass Simple temasını ötdik. Hazır zamaşla işləb oturmuş. Assalamu alaikum, mənim ismim Ahmet Bahmet. DATA Oku Mərkəzində Foundation kursunda okuyman. Bugünkü temamız Pass Simple olub. Pass Simple ötkən zamanda sadır boğan iş hərəkətlərinə nisbətən işlətilədi. Dərs cərəyanları şoxaçə problemlə bir iki qınçılıqla oldu. Bu qınçılıqların əməsini yenik sabaladı. %90 dərs ötüşləri zor, zərəyə qadı, canma oyuq olub. Bir nərsəni ürgətməyəcə, üçün üstündə işləyirdi.